canım bilip, en kıymetli varım bilip, damarımda kanım bilip, sevdim seni, sevdim seni. Baba görürsən, bunların hamısı paxıllıqdandır, gözü götürməzlikdəndir. Bilmirlər Tahiri sənin gözünə necə salsınlar, utanmazlar. Ay bala, nə olub axı? Az niyə qarışıbsınız bir-birinizə? Bu nə məsələdir? Bir mənə də deyin, dana, mən də bilim. Niyə qırıyırsınız bir-birinizi? Ay, ay Xəncə, sənin indi suallarıma cavab verməyə mənim həvəsim yoxdur. Çıx gel. Siz də çox fikir verməyin ona. Tofiq də işləyən adama həmişə daş atan çox olur. Öz işinlə məşğulumun. Tofiq danışacaq, danışacaq, sakitləşəcək. Yox, ey Mədət dayı, valla mən həmişə sizə görə susmuşam. Şami. Amma da gördünüz də, necə tərbiyəsizlik elədi də burada da. Valla mənim yerimə başqası olsaydı, danışardı. Neysə, itə xətir elədiyin yesinə görə. Yaxşı, yaxşı. Ne deyirsən? Fikir vermə heç bir şeyə. Neyliyim? Tofiq da tutup çöl atan deyiləm ki. Başı sal aşağı, öz işinlə məşğul ol. Mən də hər şeyi bilirəm. Onun dediklərini də heç birinə mən inanmıram. Sən işinlə məşğul ol. Ha, Mədət kişi. Görmürsən? Öz səhvlərin örtbastır eləmək üçün. Mən şərriyir burada. Hey. Babam düz deyir, Tahir. Sən onların dediklərinin heç birinə qulaq asma. Nə lazım olsa mən onların cavabını verəcəm. Sən bax necə belə uğurla başlamısan. Elə də davam elə, özü bax belə sübut elə də onlara. Sizə görə ya ancaq. Da başqa heç nə. Halaldır sənə bax. Ay, sağ ol. Neysə, mən sizə qəşək bir çay gətirib, isti-isti çay içinə. Təzə bir çay varırsın. Sən nənəmə Sevda, nə gizlədirsən sən? Nə gizlətməyə, ay Günay? Sən də. Dedim də, yorğunam biraz. Deyirəm, bəkə Elçin bayaq sənə nəsə deyib, xətirvə deyib. Yox, yox, yox. Necə bəyəm? Yox, elə belə soruşdum da, dün bəkə onlar da bir sözü xətirvə dəyər, inciyərsən. Yox, sadəcə bayaq mən hava almaq istədim, bayıra çıxdım. Bilmədim də siz həyətdə olacaqsınız. Elçini gördüm, qayıtdım. Niyə qayıdırsan? Sən bəyəm özgəsisən, biz ailə idə gəlib oturardın, söhbət eləyərdik. Nə var ki burada? Baxmadan, istədim tək qalasız. Mən də Elçinin üstünə düşmüşəm ki, Sevdaya nə demisən? Bəkə nəsə demisən ona, o da deyir, yox. Deməli, düz deyirmiş. Valla Elçin yaxşı oğlandı, yeyib. Bu qədər şeylər eləyirəm, dözürsə mənə yanımdadırsa, valla yaxşı oğlandı. Arada özüm qıcıqlandırıram onu, görüm səbri hara qədərdir, nə qədər dözür mənə. Görürəm, valla heç küldən ağır söz demirək bu adam. Dəhşətdir də.
dəlidir də. Günay, mən gedim, gecdir. Səhər işə getməliyim. Sən də elə bil məktəbli sənə sevda. Get yat, get. Gecən xeyrə qalsın. Xeyrə qarşı. Get yat. Nəsə ki istədir, əvvəl axır çıxar ortaya. Tofiq! Tofiq, sən bu qurtulmuşun dillərini gördün mənə nələr dedi? Əri yalan olub, yalan yolunda. Özü də, Tahirdən sonra başqa cür olub, bu dağ keçisi. Mən belə görürəm, bunlar bizə gün verəcək, işıq verməyəcək. Qələt eləyəcəklər, qələt eləyirlər. Nə gün verib işıq verməsin, hə? Tofiq, o ola bilər ki, bu evin nəvəsidir, kiçiyidir evin. Amma sən bu evin oğlusan, Tofiq, oğlu, oğlu bizə nə deməkdir? Hə? Bilirsən nə deməkdir? Buna bax, indi yad oğlu gəlib bu evdə atoncuna əziz olub, xərəf olub. Amma ev yox, gözdə çox keçməz, mən səni sevindirərəm. Onun bicdiyiləri qoy çıxsın üzə, aton onun iç yüzünü görsün, onda kişi yenə gəlib yıxılacaq bizim üzümüzə. Onda mən deyərəm ona. Elnur! Elnurdan da ağıllı bicdilər bunlar, başa düşürsən. Ondan da ağıllı pırıldaqçıdırlar. Şunu nə tərələ alıblar, ey? Mən sənə söz deyirəm, Tofiq. Özün görəcəksən. Sən ölü, mən diri. Görəcəksən. Elə sən də diri. Balaşqam, bax, bu adam nə tər həyasız nəsə bir məxluq deyəm, mən onu deyim. At kimi kişiyə deyə mənim üzümə. Nə tər durdu mənim üzümə ki, elə bir küçə adamı idi. Kişi də bunu inandı, kişi də bunu inandı. Allah mən nə tər eləyim. Eyb yox. Nə düşünürüm? Eyb yox, Tofiq, eyb yox. 40 gündür, Tofiq, 40 gün. Yalanın üstü 40 gündür. Üstü açılsın, onda mən sənə deyəcəm onda. Ey, balaşqan, bunlar elə fırıldaqçıdır ki, bunların işi heç 40 ildə açılmayacaq, ey. Ay, Tofiq, nə olub belə? Amma siz niyə dalaşırdınız yuxarıda uşaqlarla, hay? Sevda. Hay Sevda. Sevda, bu köyünü sərfləyərsən, yaxşı. Sənin mi Sevda? Yaxşısan? Heç, yuxum var, yatacağım. Yatda. Sənə mən nə dedim ki? Amma deyin, nə olub? Heç. Axı görürəm, heç nə yoxşamır. Dayan, bəlkə anam gəlib yenə nəsə, sənə nəsə deyib, hə? Düzəlmir də bu arvatda. Hələ bayaq dedim ki, bu qıza heç nə demə. İşin olmasın bu qızdan. Yox, Ramin. Anam mənə heç nə demə. Yaxşı, onda nə olur baxın? Niyə mən nəsə belə soğuk rəftar edirsən, hə? Rami, mən fikirləşirəm. Səndən cavab ala bilmədiyicə də suallar beynimdə artır, çoxalır suallar. Deməli, yenə eyni mövzu, eyni suallar. Amma mən elə düşünmüşdüm ki, sən hər şey yaddan çıxaracaqsın. Bir də biz bu söhbətə qayıtmayacaq. Axı, mən sənlə danışdım. Yox, Ramin. Mən hər şeyi bilmək istəyirəm. Mən bilmək istəyirəm ki, sənin yoldaşına nə olub? Qəzadan sonra sən onu niyə xilas edə bilməmsən? Yenə sustum. Axı, bu mənə narahat eləyir, Ramin. Sən niyə susursan, axı?
Ay bala, bir cevap verseniz bana. Ay niye savaşırdınız? Bak ne olmuştu ki siz bu kadar kırgın elədiniz yuxarıda? Həcə xala, sən bizim söhbətimizə qoşulma. Get başımı qoy yat. Ay benim yatmağımdan sana ne? Mən sana deyirəm ne olur, ne hadisə baş verir. Bak o iti niye çəmkirdir sən üstüne? Niye kışkırdırdın? Oh! Olardım onu ayağımın altına, belə xışlayardım. Xışlayardın da bəs həccar, bak niye xışlamadın? Hə? Ağzında it deyirsən onlar, hələ belə it de öyle, onlar quduz itdi. Azğın itdi, özlerini bırakmış itdi. İt de onlardan yaxşıdır, bunlar itdən də betərdilər. Xışlayardın da bəs niye xışlamadın? Abala, niye kışkırırsan? Az mən ölməmişəm ki. Nə olur ey bana? Ne lazım deyəcəm dana? Tofiq, mən gedirəm otağımıza, gələrsən söhbətin davamını orada eləyərik, burada da imkan vermədilər, de vermədilər. Qanacaqsız, mərfətsiz, anasını oxşuyor be. Ay Tofiq, ay bala. Sən bilirsən ki, mən sən xətrini nə qədər çox istəyirəm. İndi sənin arvadın qanacaqsızdır, məhvəssizdir, onu dəmmərəm. Amma onun bu işə heç aidiyyatı yoxdur. Çox sağ ol, Xəncə xanım. Xətrin əziz olsun həmişə. Deyirəm, ay Tofiq, qağamın görə haqqı. Bax, o taharın bu ev öyə gəlməyini mən heç istəməmişəm. Özünü gəldi, soxdu zorla bu öyə. O kişiyə də nə dedi, nə qoydu, qağamın yoraqı bilmirəm bala. Belə kişini döndərliyə 100 dərəcə, 180 dərəcədə döndərir kişi. Kişinin dilində tahar bitir. Səhər axşam tahar deyir, tahar eşidir. Mən ona başa salamıyorum ki, ay bala, sənin öz dostluğuma oğlun var, Tofiq. O xalqın qədə güdəsi niyə gətirib otuzdurursan stolun başında? Eşitmir, qurban olum sana, eşitmir. Dedemin görə haqqı, eşitmir. Düzdür, Xəncə xala. Düzdür. Ama bu kişinin ağlı başından gedib. Bilirsən niyə? Bilirsən o cin göz qədə var. Oy, necə çox bilmişdi bala. Vay, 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 vay. Heç deyiləsi döv. Yaman göz açıq qədədir. Bax, Xəncə xala. Papadan başka, hamı bunları görür. Elə bir kişinin gözlərinə pambıq tıxanıb, yalansa pambıq qoyma onun gözlərinə. Yaxşı, yaxşı, hiç yapamsan. Bərbax, sən özün gördün dana. Məni yanına nətər qoyuladı. O cin göz gədi, atanı nətər tora salıbsa, kişi o tordan çıxan bir dana ağrın alayım, heç kəs də eşitmir, mən mə qayrı. Yaxşı, bəs neyiniyək? Əlimizi qolumuzu sallayaq, o da istədiyini eləsin. Ha? Yox, yox, mənim əlimdən axırda bir xəta çıxacaq. Yox, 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 ağrım alayım, elə deyim. Yox, xəta zaç çıxartma. Amma mənə elə eləyir ki, bunlar atanın mal mülkünü ələ keçirməkdən ötəri bu qədər əlləşirlər. Sağ ol, Xəncə xala. Gəl bir dənə səni öpüm. Yaxşı sən bunları görürsən. Sağ ol, da ağzın şirin olsun. Ağrın alayım, sən bilirsən ki, sənə yerin mənim qəlbimdə başqadır dana. Mən səni çox istəyirəm. Çox sağ ol. Bax, indi bəs biz neyiniyək, hə? Bax, biz neyiniyək? Bu meşə qabanı, onsuz da servizi mənim əlimdən çıxardım. Aparıb töküb ora saxta malları, satır kişinin pulun qoyur cibinə. Havayı puldan kim qaçar, hə? Məhv eləyib o servisi. Ona görə də mənim ağlıma bir fikir gəlir. Biz bunu həyata keçirsək, qağamın görək, o cin göz qədəni böyüdən nə tər qoyulayacaq, belə davana tüpürüb gedəcək. Çox maraqlıdır, nə fikir gəlir. Bax, yenə o cad biti məsələdirsə, onda heç bu söhbətdən babşə danışmayaq, bağlayaq bu söhbəti. Of, ay Allah, sən də bir səbrin sabatın yoxdur dana. Ay, cad biti nədir? Mən sana deyirəm, real bir iş görək, cad biti. Ha? Ha. Təklifin nədir, Xəncə xanım? Təklifin mi? Mən buraya qız gətirəcəm. Gözəl bir
göyçek bir. Ne kız Hacı hala? Güzel göyçek bir kız. İndi sen gör onların o yeni dikilmiş yuvalarını ne terdağdıram. Hacı halama başa düşmedim. Necə onların yuvasını dağıdıram? Ne inirsən ki? Ay sen elə bu keyliyinə bugün desən bak. Bak o tarda olan ağlın bir cemiskalı sende olsaydı. Və o medet kişi səni işin başında 30 durardı, sana hər cürdə şərait yaradardı. Düz deyirsən Xadice xala. Mən uzaqdan uzağa, belə uzaqdan bir tanışım var. İndi mən ona zəng edəcəm, qızı gətirəcək buraya. Və qız burada deyəcək ki, mən Taharın birinci arvadıyım. Başa düşdüm. Hə, Aysu da elə biləcək ki, Tahar Aysu'yu aldı. Ramin cevap verdi. Niye susursan ah sen? Niye hemşe ah sen susursan niye? Ramin cevap ver bana sen niye susursan ah? Düşünürdüm ki hayatta yegane adam varsa beni başa düşecek. O da sensen. Ama sen de beni başa düşmedin. Ramin bu sözlere sen hemşe deyip ben niye beni incidirsen? Məqsədin nedir? Ben de seni incitmek istemiyorum ama bu fikirler beni... Sakin ol! Bezdirir beni. Ramin ben bilmek istiyorum. Bilmek benim hakkımdır. Ferit niye anasız kaldı? Bilmek benim hakkımdır. Sen ben alırım sen ben. Ramin. Ha Sevdan. Ha. Ben öldürmüşüm. Ben uşağımın anasını öldürmüşüm. Bunu bilmek istiyordun sen. Ha. Yok yok. Bunu yiyebilmezsen ne mi? Nerede? Ağdadırsın sen ben. Yok. Düzdüm ben. Bunu yiyemezdim. Yiyebilmezdim de ama. Rabbim korkutma beni. Onları korkutma beni. Sevda. Bu kız olsa da... Ama bunun sebepkarı ben oldum. Ben başa düştüm mü ben? Yani deyirsən, gələn qız Tahir'in üzünə at kimi duracaq, şərriyəcək onu. Həb bənə, bəsdə, duracaq üzünə. Niyə durmur ki? Xadice hala, bu kişilikdən deyil. Ay Allah, ay Allah, ay axmaq. Burada ne kişilikdən danışırsan, ey sən? Sənin başına bir boyda oyun açdı, yenə deyirsən kişilikdən. Gəlib oturub sənin yerində. O kişilikdəndir bəyən. Sən də oturursan, ne burada mənlə boş-boş sözümə baxırsan? Sən bana deyənə qulaq as. Sabahı gözlə. Gör indi Xadice xalan necə quracaq bu işi. Ama Nərminə heç nə demə. Bütün aləm qatıb qarışdıracaq o qız. Yo, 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 narahat olma. Nərminə heç nə demərəm. Aha. Ama maraqlıdır. Bu qız nəyin müqabilində bu işi hazırdır, hə? Hə, ağrın alayım. Elə mən də onu demək istəyirəm, Dana. Məni sən yaxşı başa düşərsən. Deyirəm ki, o qız nəyə gəlir bura? Gələcək adamın üzünə dayanacaq, Dana. Elə döyüm. İndi ona da biraz hörmətdən zaddan eləmək lazımdır ki, gəlsin işini görsün, Dana. İndi sözümün Mustafasını dedə de görüm nə demək istəyirsən. Ağrın Ali, sözümün Mustafası odur ki, pulun yarısını sən qoyursan, yarısını da mən qoyuram.
Aha, bu bizim ikimizin işidir. Ay Berba, o bir de mənim... Mənim nəyimə lazımdır? Bu mənim işim deyil. Əslində bu sənin işindir. Mən sana kömək eləyirəm, dana. Yox, yox, Həlçə xala. Nəysə mənim gözüm sütmür bu işdən. Bir də ki, məndə pul ardandı. Pul qazanan yerim o deyil, keçirdi bəlcılaq oğlu əlinə. Ay, yaxşı dana səndə. Mənə bax hələ. Sənə yəqin o yorğan döşəyənin altında belə zapas pulların olar. Hamı gör haqqı olar. Yəni bax, indi hamı yığır dana. Kimin yoxudur? Hamı da yığır döşəyənin altına. Dur. Dur, git sən o pullardan gətir ağrını. Qıza verək. Xəccə xalan, indi gör nə qayıracaq. O gədəni burdan mən it kimi qoylatmasam, adımı Xəccə qoymayacaq. Dur. Dur, get pulu gətir. Ama şey sən ey Xəccə xala, ilanın yuvasından çıxar dersen. Yaxşı. Ramin. Benim bir sevimin. Əsəbimin ucbatından yoldaşım biləkəndən yıxıldı. Sonra onun həyatını xilas edə bilmədik. Həyatını xilas edə bilmədik. Sənin səhvindən? Həmin günü məni çox əsəbləşdirmişdi. Biləkəndə əlimdən onu kənar etdilədim. Neyse. Belə şeyləri mən təsini xatırlamaq istəmirəm. Əzab çəkirəm. Özümü bağışlaya bilmirəm. Sənə lazım olanı bildin artıq. Sən bunu necə bildin lan? Demək Fərid sənə görə anasız qalır. Anasız qalıbmış. Sən ölürmüsən onu. Mən səni tanıya bilməmişəm, Ramin. Bir yastığa baş koyduğum adam katilmiş ha? Sen katilsen. Sevda. Beni sözler deyip beni incitme. Onsuz da ben hesap çekeceğim. Otaqdan çıx. Çıx dedim sənə.
yukarıda kaldı bu kişi, bu kişi. Gel çık dana. Uf. Yüreğim partladı. Gel dana. Hadi hala, ha. Bak burada 300 var, bəs edin. He, he, alırın alayım Tufik. Deyirəm, bak, bir daş altta, bir daş üstə. İndi gör, bu Hacı xalan, o gədənin başından oynatacaq. Onu bu öydən içəri gəlməyinə peşman edəcəm, bayan. Bak, bundan sonra ne inirsən, sən şimdi. Mən o gədəni burada görmək istəmirəm. Bir dəfə onu şu kitəliyi vurub öldürəcəm, zibilə salacağım özümü. Onsuz da beynim pozulub dəli olmuşam. Yaxşı dana, yek olmasa, sakitleş bir. Qoy bir işimizi görə qutaraq. Sonra mən səni mollaya aparacağım, bir yaxşı mollamız var. Hə, səni bütün ağırını, uğurunu götürəcək ağırını. Az, bura bax, mənə molla satı lazım deyil. Mənimdən ağırlığım var, o da o qaban balası Tahirdir. Bəs salam qutardı, get gözündən söz çıxartma. Ay oğul, mənim bilmədiyim şeyə qurt düşür. Ədə, sən üstündə bilirsən kimlərin ağrını var. Arvadın, bir də o cingüz sənin qaynına var. Sakit danış, onsuz da pul ondan uğramışam. Allah qı bilsə, bilsə doğruyar mən. Anamı mələr qoyar. Ay, sən nə tər zəymişsən ədə. Ədə, ipi verirsən arvadın əlinə. Nə olub ə? Kişinin cibi olar da, belə istədiyin yerdə xəşdər də, dağlar da, onun arvadan nə dəxli var? Yaxşı, yaxşı, sakit kiraz, indi görür buradayam, indi çıxıb gələr bura. Pulu vermişəm ha, yaxşı işimi gör. Tardır, baş sağa. Baş üstə. Aşkım, da gəl gedək. Tofi, xeyirdir. Nə olub? Hara tələsirsən? Gedərik də. Balaşkan, bilsən mən o zibinlə yenə qarşılaşmaq istəmirəm. Bax, bu dəfə Tahir mənim qabağıma çıxsa, mən onun üçün gedəcəm. Tofi, kimdir o? Hə? O kimdir? O evdə heç kimdir. Yad bir adamdır. Sən sənə bu evi yiyəsin. Ona əhəmiyyət vermək lazımdır. Və savunmaq var mı onu? Balaşkan, bax. Bu dəfə nəsə desə var, ha. Mən əsəbləşəcəm. Ya vurub onu öldürəcəm. Ya da özüm infarkt keçirəcəm. Bilirsən ki, atam da mənə inanmır. Başa düşdün, sən dul qalacaqsan. Baxarsan. Sən gör, nə deyirəm? Mən deyirəm ki, səhər-səhər yenə bəd ağzımı açdım da. Açma da bu bəd ağzım, bir şeydir məndə. Xeyir şey demişkən. İşdəki Aysel var, Emet istirə. Hə. Onu da toyuğu baxır. Tofi, biz gedmədiyik toyu. Heç yaxşı olmadı. Həmişə mənim ad günümün zamanda qışın-qışın iki podarkalar verir mənə. Yəni, neyək, hə? Bəlkə deyirəm, yığdığımız bunun üstündən bir də qırmızı yüzlüyü gətirək. Böyrək, üzr haqlıqa geyirək. Deyək ki, üzrlü say toya gələ bilmədik. O da bu da toyun şirinisi. Balaşqam, sənə qurban olum. Opla dəymədə, nə olar? Biz ax söz vermişik, okulla gəzmə Canım qurban, onu əldə etmə. Bax, mən bara. Tofi, sən bara deyən görmək. Deyəcəm, deyəcəksən ki, Nərminə düzdümür. Biz bəyəm onu götürürük, sağa-sola xərcləyirik, kişək eləyirik özümüz üçün. 100 manat götürürük, sonra maaşda 100 də səndən tutaram, 100 də özümdən 200 qoyarıq yerinə. Bəs salam, Tofi, burada nə var ki? Burada nə var ki, Tofi? Nərmiş. Dəymə, qurban sənə. Niyə deyməyim? Məncə, bir maçı götürürəm də sən deyməyəm. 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 Burada pullar misin? Tofi? Bunun qalanı nə? Ramin,
Ay Ramin. Ay valla dur görüm evimiz yıxılı bey. Ferid yoktu içeride. Yoktu. Necə yoktu? Eğer sen beni eləməsəydin, yine şuan kaçmazdı. Ramin. Ay Ramin. Yine bu yılan vurmuş neyini be? Allah sen karışma de karışma. Ferid. Necəsən hayatım? Tanımadın beni bağlam. Nermiş? Tofiq, nermiş, mermiş eləmə. Mən boşanıram səndən.